Deməli, birinci sualda deyir ki, mayenin səthi gərilmə əmsalı nədən asılıdır? Mayenin səthi gərilmə əmsalı bilirsiniz ki, sigma hərfindən işarə olunur və mayenin növündən və onun temperaturundan asılıdır. İkinci sualda deyir ki, sabit temperaturda doymuş buxar molekullarının konsentrasiyasının həcmdən asılı qrafiki hansıdır? Sabit temperatur sözünü görürük burada. Əgər temperatur sabitdirsə, doyan buxar üçün konsentrasiya, təzyiq və sıxlıq həcmdən asılı olmur. Ona görə də cavab olacaq D variantı. Üçüncü sualda deyir ki, cisimlərin bir-birinə sürtünən səthlərinin sahəsini 3 dəfə azaltdıqda sürtünmə əmsalının qiyməti necə dəyişər? Sürtünmə əmsalı heç nədən asılı olmadığına görə cavab birbaşa dəyişməz. Burada heç nədən deyəndə kəmiyyət olaraq heç nəyi nəzərdə tuturuq. Daha doğrusu hər şeydən. Hər hansı bir kəmiyyət olursa, məsələn, kütlə ola bilər, dartı qüvvəsi ola bilər, sahə ola bilər, həcm ola bilər. Fərqi yoxdur. Siz nəyi dəyişirsə dəyişin, sürtünmə əmsalı dəyişməyəcək. Çünki sürtünmə əmsalı yalnız toxunan səthlərin materialından və cilalanma səviyyəsindən asılıdır. Dördüncü sualda deyir ki, kondensatorlar batareyasının tutumunu hesablayın. Bu tipli suallarda əvvəlcə paraleli, sonra ardıcıl eləmək lazımdır. İndi görürük ki, burada 2 ilə 2 paraleldir. Paralel birləşmədə tutumlar toplanır. 2 üstə gəlir ki, 4. Deməli, 2 və 2 əvəzinə bura 4 yazmaq olar. Və onun qarşısında da bir dənə 4 mikrofarad tutum var. Bunlar da ardıcıldır. Ardıcıl olanda, əgər tutumlar eynidirsə, sayına bölünür. Yəni, bir dənəsinin qiymətini sayına bölürük. 4 bölünsün 2, eləyir 2. Cavab olacaq Y variantı. Keçirik indi 5-ci suala. 5-ci sualda deyir ki, kütləsi 4 kg olan cisim üfüqi səth üzrə düz xətli bərabər sürətlə hərəkət edir. Altından xətt çəkir, çünki düz xətli bərabər sürətlə hərəkət Newton 1-ci qanununa görə əvəzləyici qüvvə 0-a bərabər olmalıdır. Əgər qüvvə 0-dırsa, təcil də 0 olacaq. Cavab olacaq A variantı. 6-cı sualda deyir ki, düz xətli hərəkət edən cismin sürəti və zamandan asılı qrafiki verilmişdir. Son 4 saniyə ərzində cismin getdiyi yolu hesablayın. Sürət zaman qrafiklərində biz gedilən yolu tapmaq üçün fiqurun sahəsini tapırıq. Və burada bizdən son 4 saniyəni istədiyinə görə son 4 saniyə fikir verirsinizsə, 2-ci saniyədən başlayır, 6-cı saniyə qədər olan müddətə əhatə edir və bu üç bucağın sahəsini tapmağa imkan verir. Bu üç bucağımızın gördüyünüz kimi katetlərindən biri 20-dir, digəri aşağıdakı isə yəni zamana uyğun olan katet 4-dür, 20 olsun, 4 bölünsün ki, bərabər olacaq 40 metr cavab olacaq D variantı. Keçirik 7-ci suala. Lövhənin hazırlandığı maddə üçün fotoeffektin qırmızı sərhəddə spektrin yaşıl hissəsinə düşür. Lövhəni hansı şüalanma ilə işıqlandırdıqda fotoeffekt müşahidə olunur deyir. Fotoeffektin müşahidə olunması üçün qırmızı sərhəddə uyğun rəngdən daha yüksək tezlikli rənglər lazımdır. Ona görə də burada cümləmizi yazsaq yaxşı. Qarı nənənin sarı yubqasını məclisə gələnlər bəyəndi və yaşıldan yuxarıda olan rəng mavidir. Ona görə cavab olacaq B variantı mavi ilə müşahidə oluna bilər. 8-ci suala gəlirik. Sual belədir, cisim ekran arasında məsafə 90 cm-dir. Həmin arada yerləşən toplayıcı linzanın böyütməsi 2 olarsa, cisimlə linza arasındakı məsafəni hesablayın. İndi deməli, bizim bir cismimiz var, burada bir cisim var, burada bir dənə toplayıcı linzamız var və arxada da ekran var və bizə deyir ki, cisimlə ekran arasındakı məsafə 90 cm-dir və xətti böyütmə 2-dir. Xətti böyütmə bilirik, gamma hərfi ilə işarı, gamma bərabərdir F bölünsün D. Əgər xətti böyütmə 2-dirsə, 2 bərabərdir F bölünsün D. Buradan çıxır ki, F bərabərdir 2-D, yəni xəyal məsafəsi cisim məsafəsindən 2 dəfə çox olmalıdır. Cisimlə linza arasındakı məsafə X olsa, linza ilə xəyal arasındakı məsafə olacaq 2X. Deməli, burada toplam məsafəmiz nə qədərdir? 3x. 3x bərabər olacaq 90-a, x də bərabər olacaq 30 cm-ə. Sualda bizdən soruşur ki, cisimlə linz arasındakı məsafə, biz onsuz da cisimlə linz arasındakı məsafəni x müəyyən eləmişdik. Ona görə cavabımız olacaq 30 cm şahiddir. Keçirik növbət sualımıza. 9-cu sualımız ardadır. Bizim 9, bəli, 9-cu sualımız. Deməli, şaqul yuxarı atılmış cismin 10 metr yüksəklikdə kinetik enerjisi potensial enerjisinə bərabərdir. Cismin maksimal qalxma hündürlüyünü hesablayın. 10 metr hündürlükdə potensial kinetikə bərabərdirsə, potensial enerjinin 10 metr hündürlükdə düsturu nətər olacaq? MGH düsturuna görə 10 vurulsun GH. Bu həm də kinetik enerjiyə bərabərdirsə, onda kinetik enerjisini də biz yaza bilərik 10 GH. Deməli, daha doğrusu GH yox, MGH burada səhv düşdü.
10 mg, H-ın yerine 10 yazanda, çünki 10 mg, onda kinetik enerji olacaq 10 mg. Və biz bilirik ki, tam enerji bunların cəminə bərabər. Deməli, tam enerjimiz nə qədərdir? 20 mg. Maksimal qalxma hündürlüyündə tam enerji potensial enerjinin maksimalına bərabərdir. Orada kinetik 0 olduğuna görə. Və buradan çıxır ki, mg H max ifadəsini biz bərabər edə bilərik. Nəyə? Təbii ki, 20 mg-yə. M-lər ixtisar gedir. J-lər də ixtisar gedir və H-max bərabərdir. 20 metr ifadəsi alınır. Düsturla yazanda bu şəkildə yazılır dostlar. Amma əgər sürətli yazmaq istəyirsinizsə, 10 metr yüksəklikdə kinetik potensiala bərabərdir. Biz bilirik ki, trayektoriyanın tam ortasında kinetiklə potensial bərabərdir. Sərbəst düşmədə də belədir, şaqil yuxarı atılmada da trayektoriyanın düz ortasında, yəni 10 metrlikdə bərabərdirsə, onda maksimal qalxma 20 metrdir. Onun sual pəncərə şüası hansı şüaları keçirmir? Bu ultrabənövşəyi şüalardır şagirdlər. 11-ci sualda deməli bizə deyir ki, buranı təmizləyək. 11-ci sualda deyir ki, induktivliyi 2 Henry olan sarğac EEG-si 32 volt olan cəryan mənbəyinə qoşmuşdur. Cəryan şiddəti 6 amper böl saniyə sürətlə artarsa, burada açar sözümüz artmaqdır. Çünki biz elektromagnet induksiya dərsindən bilirik ki, L vurulsun, delta I bölünsün, delta T, amma düsturun qarşısında mənfi var. Bu mənfi nəyi göstərir? Yəni, artırsa, onda ifadəmiz mənfi alınır. İndi, məsələn, düstur hesabı da mənfi 2 vurulsun, 6 amper vur saniyə, bu I böl T-yə uyğundur. İ-nin vahidinə də amper, T-nin vahidi saniyədir. Yəni, amper böl saniyə. Bu 6 verilən şey əslində, delta I bölünsün, delta T. Onu da qarışdıran şagirdlər olur hərdən bir ki, mən nə yazım yerinə. Bu, o deməkdir ki, I böl T-nin əvəzində siz 6 yaza bilərsiniz. Mənfi 2 vurulsun, 6 bərabərdir. Mənfi 12. Yəni ki, bizim dövrəmizdə əgər cəryan şiddəti artırsa, onda azaltmaq istiqamətində yönəlməlidir induksiya qaydasına görə. Yəni 32 ilə biz burada mənfi 12-ni nə edəcəyik? Toplayacaq, verəcək bizə 20 volt. Bunu daha sürətləmək üçün bu şəkildə istifadə edə bilərsiniz ki, 2-ni 6-ya vurursunuz burada, 12 aldınız və artmaq deyirsə çıxırsınız. Azalmaq deyəndə toplayırsınız, məsələn azalmaq desəydi burada, 32-nin üstünə 12 gələcəkdik. Artar dediyinə görə çıxırıq və cavabımız olur burada 20 volt. 12-ci sualda deyir ki, P tip, S tip və L tip dalğaların yayılma sürətləri arasında hansı münasibət doğrudur? Bizim şagirdlərimizdən öz aramızda yadda saxlamaq üçün belə bir metodumuz var. Pusula sözünü yadda saxlayırıq biz şagirdlər. Pusula. Pusula da P tip, S tip, L tip. Yəni ən böyük sürət P-dədir, sonra S-dədir, sonra L-dədir. Cavab olacaq C variantı. 13-cü sualda deyir ki, 40 kg olan cisim şəkildə göstərildiyi ki, maya səthində üzür Arximed qüvvəsini hesablayın. Arximed qüvvəsi üzən cisimlər üçün bilirik ki, mg-yə bərabərdir. 40-ı ona vuranda eləyəcəkdir. 400 newton variantlarda kilogram yəqin ki, yanlış düşüb orada. Cavab olacaq C variantı. 14-cü suala gələndə deyir ki, riyazi rəqqas 1 və 3 kənar nöqtə arasında rəqs edir. 1 vəziyyətinə 2 vəziyyətinə 4 saniyə gəlir. 1-dən 2-yə 4 saniyə gəlirsə, 2-dən 3-ə də 4 saniyə gedir. Yenə periodun tamamlanması üçün bilirik ki, biz 1 nöqtəsindən çıxıb 3-ə getməliyik və 3-dən təzədən 1-ə qayıtmalıyıq. Tamamlanma bu şəkildə ola bilər. Yəni, bir period tam hərəkət ifadə etməlidir. Ona görə də 4 dənə 4 olacaq burada. Cavab olacaq 16 saniyə. 15-ci sual orta kateqoriya sual olmasına baxmayaraq çox şagirdlərin səhv yazdığı suallardan biridir. Kütləsi 60 kq olan paraşütçü şaquli istiqamətdə bərabər sürətlə düşür. Ona təsir edən havanın müqavimət qüvvəsini hesablayın. Burada şagirdlərin bəzilərinin fəlsəfəsi var ki, variantlarda ya 0 varsa 0 yazacağım. Məsələn, bu bizi səhv çıxaran, bu fəlsəfəni səhv çıxaran suallardan biridir. Cavab 0 deyil burada. Amma əsas məsələ nədir? Bərabər sürətlə düşmək. Bayaqçı sualların birində də mən sizə dedim ki, bərabər sürətlə hərəkətdə əvəzləyici qüvvə 0-a bərabər olmalıdır. 60 kg kütləli bir cismə yer tərəfindən 600 newton qüvvə təsir göstərir. Müqavimət qüvvəsi nə qədər olmalıdır ki, əvəzləyici qüvvə 0 olsun? Yəni yuxarı doğru nə qədər qüvvəmiz olmalıdır ki, burada əvəzləyici qüvvə 0-a bərabər olsun? Deməli 600 newton olacaq. Yəni ki, ağırlıq qüvvəsi müqavimət qüvvəsinə bərabər olduğu halda cisim və ya yarpaq bərabər sürətlə düşə bilər. 16-cı suala keçirik şagirdlər. 16-cı sualda deyir ki, fəzanın verilmiş nöqtəsində elektromaqnit dalğanın elektrik sahəsi, intensivlik və maqnit induksiya vektorlarının rəqsləri arasındakı fazalar fərqi nəyə bərabərdir? Deməli, burada çaşılan şeylərdən biri nədir? İntensivlik və maqnit sahəsinin induksiyası arasındakı bucaq
90 dərəcədir. Bu yayıldığı zaman, fəzada yayılan zaman əmələ gələn bucaqdır. Amma fazalar fərqi sıfıra bərabərdir. Fazalar fərqinin sıfıra bərabər olması qrafiklə təsvir edəndə biz demişik ki, intensivliyin qrafiki necədirsə, magnet induksiyasının qrafiki də eyni cürdür. Yəni bu sıfırdan başlayır, sinusdan gedirsə, onda B də sıfırdan başlayıb sinusdan getməlidir. Yəni ki, fazalar fərqi yoxdur. Sıfıra bərabərdir. Amma arasındakı bucaq soruşulanda, dediyim kimi, nə götürəcəyik biz onu? 90 dərəcə götürəcəyik şarjdır. Keçirik növbət sualımıza. Deməli, 17-ci sualda deyir ki, EHG-nin modulunu hesablayın. İnduksiya EHG-nin düsturunu dedik ki, L vurulsun, delta I bölünsün, delta T-dir. Burada bir şey zamana bölürüksə, törəməsini də ala bilirik. So, L vurulsun, I-nin törəməsi yazmaq olar. Burada induktivlik 0,6 verilib. 25 T-nin törəməsi, zamana görə törəməsi 25 verir. Bu da bizə verəcək 1,5 volt. 18-ci suala gəlirik. Dəyişən cəriyan dövrəsində aktiv müqamətdən keçən cəriyan şiddətinin asılıq qrafikinə əsasən gücün zamanın asılını müəyyən edin. Gücün düsturu P bərabərdir I kvadratı vurulsun R-dir. Gördüyümüz kimi düz asılıq mövcuddur. Yəni cəriyan şiddəti məsələn 0 olanda güc də 0-a bərabərdir. Amma burada balaca bir məsələ var ki, o nədir? Kvadrat olduğuna görə artıq qrafik mənfiyə düşməyəcək. Yəni I 0-dan başlayır gördüyünüz kimi sualın şərtində. Onda güc də 0-dan başlamalıdır. Amma mənfiyə düşən hissələrdə kvadrat olduğuna görə mənfi olmayacaq. Cavab olacaq D variantı. 19-cu sualda deyir ki, hansı keçiddə hidrogen atomu ən böyük dalga uzunluqlu görünən işıq şualandırır? Baxın, buradakı hər söz önəmlidir. Birinci şualandırmaq məsələsidir. Şualandırma ola bilməsi üçün yuxarı enerji səviyyəsindən aşağı enerji səviyyəsinə keçməlidir. Biz fikir veririk ki, variantların hamısında yuxarıdan aşağı 3-dən 2-yə, 2-dən 1-ə, nə bilim 5-dən 2-yə. Bunların hamısı şualanmadı. Yəni bu çox da işimizə yaramadı hazırda. Sonra ikinci altından xətt çəkdiyim söz nədir? Görünən. Görünən şualanmanın ola bilməsi üçün yuxarı enerji səviyyələrindən ikinci səviyyəyə keçməlidir. Ona görə də D variantı və B variantı avtomatik elənir. Və son olaraq qalır ən böyük dalğa uzunluğu. Dalğa uzunluğunun böyük olması üçün keçid xəttinin uzunluğu kiçik olmalıdır. Yəni balaca olmalıdır. Səviyyələr məsələn xatırlat, birinci səviyyə, ikinci səviyyə, üçüncü səviyyə, dördüncü səviyyə bu formada deyilmi? Məsələn, 3-dən 2-yə düşməklə 4-dən 2-yə düşməyən xəttlərin uzunluq fərqini görürsünüz. 4-cü səviyyədən 2-ci səviyyə düşəndə xətt daha uzundur. Deməli, bunun enerjisi və tezliyi böyükdür. Amma bizdən dalğa uzunluğunun böyük olmasını istəyir. Dalğa uzunluğu enerji ilə tərs mütənasibdir. Ona görə də biz burada 3-2 variantını seçməliyik. Yəni ki, 2-ci səviyyə düşüş olmalıydı və ən qısa düşüş olmalıdır. Dalğa uzunluğunun böyük dediyinə görə ən qısanı seçirik biz. 20-ci sualda deyir ki, A cisminin qabarıq güzgüdə alınan xəyalı hansıdır? Qabarıq güzgü yadda çıxa bilər bəzən onun şəklini çəkmək. Əslində, şəkil çəkə bilən şagirdlər üçün ən yaxşı variant budur. Biz A nöqtəsinin, A cisminin təpə nöqtəsindən bir dənə şuanı paralel göndəririk. Bilirsiniz ki, minimal 2 dənə şua göndərməklə xəyal qurmaq olar. Və onun deməli, güzgüdən qayıtması fokus nöqtəsinə uzantısı gələcək şəkildə düşür. Birinci məsələ budur. Və ikinci məsələ nədir? Güzgünün qütb nöqtəsinə göndəririk şu anı. Qütb nöqtəsinə göndərəndə də uzantı keçir buradan təxminən 5 alınır. 5-ci verilən xəyal bu cismin, A cisminin xəyalıdır. Amma ikinci bir məsələ nədir? Biz bilirik ki, qabarıq güzgüdə alınan xəyallar səpici linzada alınan xəyallarla eynidir. Və orada da deyəcəyimiz şey nədir? Deməli, əgər qabarıq güzgüdürsə, yəni səpici linzadırsa, burada xəyallar həmişə düzünə mövhuni və kisildirmiş alınır. Keçirik növbəti sualımıza dostlar. Deməli, növbəti sualımız ardadır. Buranı da təmizləyək. 21-ci sual gəlir. İdeal istilik mühərrikinin faydalı iş əmsalının Q2 bölkü 1 nisbətinin asılıq qrafiki hansıdır deyir. Deməli, etanın distorunu yazırıq. Eta bərabərdir. 1 çıxılsın, Q2 bölünsün, Q1 və vurulsun 100%. Burada gördük ki, eta Q2 bölkü 1 nisbətindən tərs asıldı. Yəni, Q2 bölkü 1 nisbətinə qədər çox olarsa, onda etamız, faydalı iş əmsalımız bir o qədər kiçik olacaq. Yəni, tərs mütənasib asıldı. 22-ci sualda deyir ki, K açarını qapadıqda C1 kondensatorundan gəlgəni necə dəyişər? Deməli, K açarı açıq olduqda gördüyümüz kimi hər iki kondensator işlək vəziyyətdədir. Yenə buraları təmizləyək ki, beynimiz qarışmasın. Deməli, hər ikisi işlək vəziyyətdə olduğuna görə gəlginlik U bölü 2, U bölü 2 hər birinə U bölü 2 düşəcək.
Daha sonra deyir ki, karsarını bağlayaq. Karsarın qapıyanda yuxarıdakı yol boş olduğuna görə artıq burada yüklər boş yolu seçəcək. Ona görə də bu kondensator dövrənin xaricində, yəni işləməyəcək artıq bu kondensator. İndi bütün gərginliyimiz birinci kondensatora toplanacaq. Bayaqlarım hər kəs işləyirdi, hərəsinə yarım-yarım paylanırdı gərginlik. İndi isə yalnız birinci işlədiyinə görə ona gərginlik olacaq U. Deməli, gərginlik iki dəfə nə edəcəkdir? Artacaqdır. 23-cü sualda deyir ki, sükunət halında hərəkətə başlayan cismə təsir edən qüvvənin zamanla asılı qrafiki verilmişdir. Bu cismlər üçün doğru ifadələri müəyyən edin. Bu sualda da səhv yazan şagirdlər ola bilir. Mən sizin burada diqqətinizə çatdırmaq istədiyim şey budur ki, həmişə çalışın bu şərtə diqqətlə bax. Sükunət halından başlamaq. Sükunət halından başlamaq nə deməkdir? Yəni sürətimiz başlanğıcda sıfıra bərabərdir. Bu nəyi dəyişir? Bir cisim sükunətdən başlayırsa, o bərabər yeniləşən hərəkət edə bilər ancaq. Sükunətdən başlayan bir cisim, yəni dayanmış bir cisim necə yavaşlaya bilər? Deməli, mütləq yeniləşən hərəkətdir bu. Qaldı ki, istiqamət məsələsində burada sürət zaman qrafikini çəkmək faydalıdır. Görürük ki, burada qüvvə mənfidir hal-hazırda. Qüvvə mənfidirsə, təcil də mənfidir. Və ona görə də x oxun əks istiqamətində yeniləşən başlayır əvvəlcə. Sonra gördüyümüz kimi qüvvə sıfırdır, onda təcil də sıfırdır. Sürətimiz olduğuna görə artıq bərabər sürətlə hərəkət davam edəcək. Ondan sonra görürük ki, təcilimiz olub müsbət. Təzir müsbətdir, amma sürətimiz mənfidir. X oxun əks istiqamətində yavaşlayan sürət zaman qrafiki bu formada olacaq. Bu qrafik əsasən variantları seçsək, deməli 0-T1 aralığında cisim bərabər yeniləşən hərəkət edir. T1-T2 aralığında X oxun əksinə bərabər sürətli gedir. Və T2-T3 aralığında isə cisim bərabər yavaşlayan hərəkət edir. Qrafikə baxanda görürsünüz hissələrə uyğun. Gəldik növbəti sualımıza. Burada boşluq doldurma sualıdır. Elektrik sahəsində yüklü hissəciklərin nizamlı hərəkətinə elektrik cərəyanı deyilir. 5-ci gedir bura. Metallarda elektrik cərəyanı elektronlar, yəni 2, elektrolitlərdə müsbət və mənfi ionlar, 3, vakum diodunda, vakumda da metallarla eynidir. Ancaq burada 2 gedəcək. Qazlarda müsbət və mənfi ionlara eyni zamanda elektron hamısı var qazlarda bildiyimiz kimi. Yarım keçicilərdə isə elektronlar və deşiklərdir. 25-ci sualı deyir ki, elektronun potensial enerjisi hansı nöqtədə ən kiçik olar deyir. Normalda biz bilirik ki, bir cins elektrik sahəsində müsbətə yaxın olanın potensialı böyükdür. Uzaq olanda potensial, yəni potensialı ən böyük 5-dədir, ən kiçik 1-dədir. Amma söhbət burada elektrondan getdiyinə görə, elektronun yükü mənfidir. Ona görə tərsini götürəcəyik biz. Elektronun potensial enerjisi potensialın ən böyük olduğu nöqtədə ən kiçik olacaq. Yəni tərs olacaq. Ona görə də cavab olacaq 5. 26-cı suala gələndə deyir ki, hansı açar və ya açarla qapadıqda zəng çalar, lampa yanmaz? Bu da primitiv suallardan biridir. Zəng çalsın, lampa yanmasın. Məsələn, burada 3 açarını bağlasaq, dövrəmizdə bura müsbət, bura mənfi cərəyan gələcək. Zəng çaldı, amma buradan keçir, boş yoldan getdiyinə görə lampa işləməyəcək. Ona görə də yalnız 3 açarını bağlayanda bu mümkündür. Burada diqqətdən qaçan bir şey də var ki, 2 və 3-ü də bağlasanız əslində, hər ikisini də bağlasanız yenə eyni hadisə baş verəcək. Məsələn, təmizliyim bir daha izah verməyə çalışaq. Burada deyək ki, 2 ilə 3-ü bağladıq. Cərəyan müsbətdən gəldi, zəng çaldı. Artıq zəngdən keçdik. Zəngdən sonra 2 yolumuz var. Amma yenə 2 ilə 3-ü bağladığımız zaman yuxarı yol dolu olduğuna görə boş yol seçəcək. Yəni cavab təkcə 3-də ola bilər. 2 və 3-də ola bilər. Hər ikisini düzgün variant kimi götürmək olar. 27-ci sualda deyir ki, dəyişən cərəyan rəqslərinin periodunu azaltsaq, elementlərin müqavimətləri falan necə dəyişək? Deməli, birinci burada rezistor, aktiv müqavimət. Deməli, aktiv müqavimətdə bilirsiniz ki, asılı deyil, tezlikdən falan asılı deyil. Ona görə də aktiv müqavimət dəyişməyəcək. Ona uyğun olan cərəyan, yəni ampermetrin göstərişi də dəyişməyəcək. A1 ampermetrin göstərişi dəyişməz. Üçə gedir A. Ondan sonra bizdən soruşur ki, digərləri hansılardır burada? Baxdığımız zaman görürük ki, o birisilərdən biri induktiv müqavimətdir, digəri də nədir? Tutum müqavimətidir. Tutum müqaviməti üçün düsturları xadim. Məsələn, tutum müqavimətində düsturumuzda da xc bərabəri 1 böl omega c. Periodu bura daxilində t bölünsü 2 pi c. Və ya xl əlavə eləsə, xl bərabərdir omega l. 2 pi l bölünsün nə olacaq şagirdlər? 2 pi l bölünsün t formatında yaza bilirik. Buradan nəyə görə bu düzləri yazıq? Çünki bizə deyir ki, periodu azaltsaq, periodu azaldanda tutum müqaviməti azalır. Tutum müqaviməti azalırsa, deməli 2-yə gedir, y variantı uyğun gəlir. Tutum müqaviməti azaldığına görə tutumun qoşulduğu hissədəki ampermetrin göstərişi artır, yəni A3 artır. Ona görə 1-ə gedəcək C variantı.
Digərində baxırıq, induktiv müqavimətdə period azalanda induktiv müqavimət artır. Ona görə də 1-ə eyni zamanda D variantda gedəcək və qalır geriyə yalnız B. AIK amperometrinin göstərişi də burada nə olacaq şərtlər? Azalacaqdır. Çünki induktiv müqavimət artdısa, induktiv müqavimət artdığına görə onun qoşulduğu hissədəki amperometrinin göstərişi azalacaqdır dostlar. Deməli gəlirik situasiya sualımıza nəhayət. Bu sualda bizdən soruşur ki, çıxış işi 1,8 elektron volt olan metalın üzərinə 5 elektron volt enerjili fotonlar düşür. Amperimetr qapalı dövrədə fotoceryan şiddətinin 0-a bərabər olduğunu göstərir. Biz bilirik ki, əgər fotonun enerjisi çıxış işindən böyükdürsə, bu dövrədə fotoeffekt hadisəsi baş verməlidir. Yəni fotoelektronlar orada çıxmalıdır metalın səthindən, katodun səthindən. Amma bizə deyir ki, amperimetrin göstərişi 0-a bərabərdir. Yəni ki, orada cəryan olmadığını göstərir. Onda burada belə deyə bilərik ki, saxlayıcı gərginlikdən böyük bir gərginlik var orada. Yəni burada saxlayıcı gərginlik nə qədərdir hesablasaq? 5.1.8 bərabərdir 3.2, düzdürmü? Deməli bundan böyük olan tərs bir gərginlik var. Qütblər tərs birləşib. Çünki biz katodu həmişə mənfiyə birləşdiririk. Bu səfər katodu hara birləşdiriblər? Müsbətə birləşdiriblər və buradakı gərginlik saxlayıcı gərginlikdən böyükdür. 3.2-dən böyükdür. Ona görə də biz elektronları hərəkət elətdirə bilmirik. Katodumuz belə göstərilir, anot da adətən düz formada göstərilir. Fotoelement belə bir şəkil olan cihazdır. Katoddan qopan deyil fotoelektronun kinetik enerjisi. Kinetik enerjini tapmaq üçün fotonun enerjisindən çıxış işini çıxmağımız lazımdır bildiyiniz kimi. O da bərabər olacaq. Nə qədər vermişlər bizə? Fotonu 5 çıxılsın.